Satış mərkəzi növbəti məkanda fəaliyyətə başlayıb. Əl işləri, dekorativ tətbiqi, xalq sənətkarlığı nümunələri sərgiləyən mərkəzlərə 5 ulduzlu otellərdə də rast gəlmək olacaq. Sayca 3-cü Abad Sərgi Satış Mərkəzi Bakı Dəmir Yol Vağzalının ərazisində fəaliyyətə başladı. Mərkəz paytaxtdan, eləcə də regionlardan olan insanların əl işlərini, dekorativ tətbiqi, xalq sənətkarlığı nümunələrini, bal, mürəbbə kimi məhsulları təqdim edir. Yerli sakinlərin marağına səbəb olan məhsullar turistlərin də diqqətini çəkir. Ümumiyyətlə, statistika aparırıq ki, hansı ölkələr hansı əşyalara belə önəm verirlər. Və miskərlik məmulatları, şüşənin üzərində işlənən məhsullar, daha çox təbii ki, milli ənənəmizi öyrənmiş turistlərdir. Yəni ki, hansı turist ki, ölkə gəlir, bir qayda olaraq internet resurslarından o ölkə barədə məlumat əldə edir. Düşünürəm ki, bu səbəbdən onlar daha çox xalça məmulatlarına üstünlük verirlər. Abad sərgi satış mərkəzlərində 130 ailənin 1650 adda 5000-dən çox sənət nümunəsi, 9 ailənin isə 40 adda kənd təsərrüfatı məhsulları satışa çıxarılıb. Abadın publik hüquqi şəxsin yaradılmasında əsas məqsəd həm də kiçik və orta sahibkarlığın inkişafını, əhalinin məşğulluq səviyyəsinin, eləcə də ailə təsərrüfatlarının formalaşdırmasına dəstək verməkdir. Kraskaları Abad tərəfindən işlətmişəm, fikirlər sənətkarlar tərəfindən verilib, böyük dəstək ol Abad tərəfindən. 2 ay peşəkar rəssamlar tərəfindən təcrübə topladım və hal-hazırda Abadda abadçı kimi fəaliyyət göstərirəm və məhsullarım satışdadır. Abadın yaradılması biz sənətkarlara çox böyük dəstək oldu. Ona görə ki, məsələn, bu vaxta kimi biz əgər çox cüzi miqdarda əl işlərimizi satışa çıxara bilirdiksə, Abadın sayəsində artıq hədsiz çox olur. Yəni, boş vaxt olmur, artıq bizə qrafik verilir, tələb olunur ki, nə qədər iş təqdim eləməli, böyük maraq var, geniş kütləyə təqdim olunur işlərimiz. Abadın Masallı, Balakən rayonlarında regional mərkəzləri, paytaxt üzrə isə 3 sərgi satış mərkəzi xidmət göstərir. Günel Səfərli, Vüqar Yusifov, Bizər TV. Xalça Muzeyində Cəbrayıl rayonu